Kanalımıza müraciət edən Elnur Mahmudov Nəsimi rayon məhkəməsinin hakimindən şikayətçidir. Vətəndaş qeyd edir ki, atası Zahid Mahmudov 28 may metrosunun yaxınlığında hündür mərtəbəli binanın zirzəmçisində iş görərkən partlayış baş vermiş, nəticədə dünyasını dəyişmişdir. İllərdir ki, bütün stansiyalara müraciət edən müsahibimiz bildirir ki, cinayətkar azadlıqda gəzir, lakin boş məhkəmələr davam edir. Daha ətraflı video müraciətdə. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Mahmudov Elnur Zahidoğlu. Elnur bəy, hal-hazırda Nəsimi rayon məhkəməsinin qarşısında etiraz edib haqlarınızın qorunmasını tələb edirsiniz. Bəli. Nə deyə bilərsiniz? Nə olur? Məsələ haqqında. Məsələ haqqında onu deyə bilərəm ki, yəni indiyə kimi yəni haqsızlıqla üzləşmişəm hər yerdə, yəni bu işlə bağlı prokurorluqda, baş prokurorluqda belə olmuşam. Yəni pandemiyadan qabaq vətəndaş qəbulu vaxtlarında hansı ki cinayətçi gedən vaxtı, işin əsas belə deyə araşdırılan vaxtı, lakin heç kim mənim heç bir ərzəmə baxılmır. Heç bir şikayətin belə də təmin olunmur. Yalnız qarşı tərəfin, hansı ki cinayətkar tərəfin. Səbəb də mənə yəni deyəndə deyirlər qanun belə deyir, qanunda belədir. Qarşı tərəf Azərsunun bildiyimə görə işdən çıxarıldığına keçmiş işçidir. Su idarəsinin rəis müavini idi. Onun üstünə atdılar da bilmirəm. Yəni orada bir çox atamın işlədiyi, mərhumun yəni işlədiyi şirkət də var idi. Onları zərər çəkmiş elədilər. Yəni bir çox şeylər var idi, saxtalaşdırıldı hamısı. İndi də həmin cinayətkar da yəni azadlıqda gəzir. Baş vermiş hadisə barəsində qısaca məlumat verərdiniz. Nə olub, hadisə necə baş verir? Atam 28 may metrosu yaxınlığında hündür mərtəbəli binanın zirzəmisində baş vermiş partlayış nəticəsində həyatını itirdi. Onunla bağlı yəni Respublika prokurorluğunun nəzarətindən keçmiş baş prokuror müavini Rüstəm Subovun və bir də İstintaq İdarəsinin rəisinin saxtakarlığıyla Fövqəladə Hallar Nazirliyinin İstintaq İdarəsinin saxta istintaq nəticəsində bu cür gəldi çıxdı proses bu yerə. İndi də təqsirkar da azadlıqda həmişə kimi gəzir, vəkillərini göndərir. Məhkəmə də ancaq onun vəkillərinin yəni vəsadətini təmin. Mənim də imkanım olmadığına, vəkil tutmadığıma görə belə deyək də hüquqlarımı müdafiə edə bilmədiyimə görə hər dəfə mənim haqlarım tapdalanır. Ümumiyyətlə neçə dəfə məhkəmə prosesi keçirilib? Artıq bu 5-ci dəfədir. Bu 5 dəfə keçirilən məhkəmə prosesində hər hansı bir ədalətli qərar görmüsünüz? Xeyr, xeyr, heç bir şey qərar görürsünüz. Bəs növbəti keçirilən məhkəmə prosesinə ədalətli qərar gözləyirsiniz? Gedişatlardan belə görürəm ki, xeyr, çünki qarşı tərəfin həmişə sözü dinləyirəm, qarşı tərəfin belə deyə fikrinə üstünlük verilib. Bəs bu qarşı tərəfi məhkəmədə baş verən haqsızlıqlarla əlaqədar hakimə etiraz etdiyinizə cavabı nə oldu? Elmişəm, hamısını da elətmişəm. Məhkəmədə bir dənə nümayəndə də oturur, ədliyyə müşaviridir, səhv eləmirəmsə. Oturur, o da hamısı bir sözü deyirlər. Qanun belədir. Deyirəm nətər, yəni qanunumuzda hər bir vətəndaşın hüquqları var. Axı mənim hüquqlarımı niyə bərpa eləmirsiniz? Hamısı eyni sözü deyirlər. Düşünürsünüz ki, Azərbaycanda məhkəmə sistemi... Bəli, əlbəttə, bəli, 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 bəli. Rayon məhkəməsində də olmuşam, apellyasiyada hamısı da, bəli. Məhkəmədən daha doğrusu ədalət istəyirəm, haqqımı tələb edirəm, qanun çərçivəsində. Mənim haqlarımı müdafiə eləsin, haqqımı tələb edirəm bir sözlə. Yəni, əks halda nə edirsiniz? Bu qədər etiraz edirsiniz? Əks halda heç bir şey. Yəni, dediyim kimi, axırda valla, yəni, belə deyək, nətərdim, xəstə adam ki, suiqəsdi fikirləşirəm, başqa heç nə fikirləşmirəm. Yəni, artıq Azərbaycan məhkəmələr sizin tarəfində çatdı. Yəni, ölkədən gedməyə fikirləşirəm, pandemiya çıxsın, ölkədən vətəndaşını imtina etdirəcəm. Yəni, ki, bu belə. Hakimimiz hal-hazırda kimdir? Hakimimiz Solmaz Mustafayev. Növbəti məhkəmə proseslərində dəyişiklik yoxsa həmin hakimdə? Yox, həmin hakimdə, xeyr, həmin hakimdə. Ümumiyyətcə məhkəmə açıq keçirilir, qapalı. Açıq məhkəmə prosesində ama pandemiyana səbəb gətirib bilər. 10 nəfər məhkəmədə iştirak edə bilər. Bəlkə mətbuatında iştirakını tələb eləyəsiniz. Tələb eləmişəm, təmin eləmir hakim. Deyə bilərsiniz. Vaxtı onu deyə bilərəm ki, neçə dəfə su dolub, hamısında da yar yarımçıq çəkib, yarı da kəsib çıxıblar, gələn dəfəyə qalsın, gələn dəfəyə qalsın. Bu gələn dəfələr o qədərdir ki, hələn başa gedib çatmıyor. Bilmirik ki, bu prosesin axırı nə olacaq. Zərər çəkən tərəf bizik, amma qarşı tərəf azadlıqda gəzir.
ailə diri məhv olub, ana ölüb, ata ölüb, bir dənə bir nəfərin səhvi ucbatından iki övlad ortada qalıb, ev dağılıb, amma zərər verən tərəf ortalıqda gəzir. Səbəb nədir, bilə bilmirik. Və biz istəyirik ki, düzgün baxılsın bu işə. Düzgün baxılmasa, Nəsimi polisindən, Nəsimi rayon məhkəməsindən də yuxarı distansiyalara bir şikayət eləyəcəyik. Biz qərarı gözləyirik, görək nə qərar, bu səfər nə qərar verəcəklər inşallah. Ümumiyyətlə məhkəmədə ədalətli qərar gözləyirsiniz? Xeyr, mən Nəsimi məhkəməsindən ədalətli qərar gözləmirəm. Çünki ucə neçənci dəfədir bu ucə. Bu artıq neçənci dəfədir bizi get gəlir. Cinayətkarı azadlığa buraxıblar. Bəli, azadlığa buraxıblar. 3 ildir mənim qardaşım rəhmətə gedib, sabaları 3 ili tamamdır, sabaları. Sabah yox, birisi gün, ayın 30-u, 3 ili tamamdır. Zərər verən tərəf bir dəfə maraqlanmayıb, pulu verib azadlıqda gəzir, kefində, damağında. Biz tərəf isə əziyyət çəkə-çəkə dururuq 3 ildir. Nə qardaşımın qisasını ala bilirik, nə məhkəmədən onu tələb eləyə bilirik. Hələlik budur, neçə dəfədir məhkəmə olur, oğlu girir, çıxır məhkəməyə, yar yarımcıq. Bax belə. Bu məhkəməyə sizi buraxmamadı, pandemiya göstərir, amma məhkəmədə 10 nəfər iştirak eləyə bilər. Niyə görə sizi buraxmırlar, hüquqlarınızı niyə tələb etmirsiniz? Hüququmuzu tələb eləyirik, tələb eləyəndə deyirlər ki, pandemiyada icazə yoxdur. Amma ilk dəfə məhkəmə olanda mən də çıxmışdım yuxarı. Niyə onda icazə verdilər? İkinci dərə presə gələndə, jurnalistlər ki, gəldi ki, bu işə qarışdı, ondan sonra icazə vermədilər.